Yasamal rayonunda İnşaatçılar metrosuna piyada 2 dəqiqəlik məsafədə təcili olaraq 2 otaqlı mənzil satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Qələbə dairəsinə yaxın və bununla bərabər İnşaatçılar metrosuna da 2 dəqiqəlik məsafədə yeni inşa olunmuş 18 mərtəbəli binanın 2-ci mərtəbəsində. Ümumi sahəsi 70 kvadrat olan 2 otağa düzəlmə və ideal düzəlmə. Nəyə görə ideal düzəlmə deyirəm? Ona görə ki, 2 otağa düzəlməsinə baxmayaraq həm qonaq otağına, həm yataq otağına pəncərəsi düşür. Binanın qazı suyu işığı daimidir, lifləri işlək vəziyyətdədir. Mənzilin isitmə sistemi, kombidir, kondisioneri də mövcuddur. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib, özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. Həm Şərif Sahidə küçəsinə, həm də Qələbə dairəsinə yaxın olan bir yeni inşa olunmuş binada yerləşir. Ümumi sahəsi 70 kvadratdır, 2-ci mərtəbədə yerləşir. Tam təmirlidir və bununla bərabər mənzil əşyalı olaraq satışa çıxarılıbdır. Mənzilin sənədi kupçadır, ipotekaya yararlıdır. Qiyməti 175 min manatdır. Real alıcı olduğu təqdirdə ev sahibi tərəfindən də endirim olunacaq. Binanın yerləşdiyi ərazi əvvəldə də bildirdiyim kimi həm Qələbə dairəsinə, həm İnşaatçılar metrosuna piyada 2 dəqiqəlik məsafədə yerləşdiyi üçün bu ərazidə yerləşən bütün yaşayış obyektlərinə və bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əvvəldə qiyməti xatırlatdım, 175 min manatdır, sənəd kupçadır. Dəyərli izləyicilər, bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.